Proqramımızı əməkdar artist Qaraxan Behbudovun ifasında Segah Zabul dəstgahı ilə tamamlayırıq. Qəzəllər Səməd Vurğun, Süleyman Rüstəm və Hüseyn Əziminindir. Müşayiət edirlər Tarda Sərvər İbrahimov, Kemançada Elman Bədəlov. Muğam 1984-cü ildə lentə alınıb. Dosta hörmət bəslərə, ondan da hörmət gözlərə. Gizli bir iş görmərəm, ağlım açıb türgün kimi. Bir şuar olmuş dilimdə bu həqiqət istərə. Yeah.
Azərbaycan Radiosu. Doğru söz kəskin olur daşdan keçir. Doğru sözdür, doğru söz kəskin olur daşdan keçir. Mən bu eldə özgə bir şey yox, mətanət istərəm. Ay, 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 ay. Thank you.
isteyenler birbirine küsmesin. Ehli halden dem vuran kes ehli hal olsun gereği. Her belaya malayı, her belaya şiir tek gelmekteyim ben sinemin. Vurgunun düşkün adıya Rüstem zar olsun gereği. Azərbaycan Radiosu.
çeşmi xumarım nə edəyəməm Niyə kişmiş görəsən sevgili yarım nə edəyəyəm Bir vəfa çıxdın görməyə yar oldun Xifətindən tükəyib səbri qərarım nə
Azərbaycan Radiosu. Sağ ol, sağ ol.